Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Göyçayda 9-cu sinif şagirdi faciəvi şəkildə ölüb. Nes 24 Azza istinadən xəbər verir ki, Hacalıkənd kənd tam orta məktəbinin 9-cu sinif şagirdi. 2008-ci il təvəllüdlü Qurbanov Sadiq Fariz oğlu tavanın dağılması nəticəsində otağın içərisindəki stolun üstünə yıxılıb. O, başından aldığı ağır xəsarət səbəbindən hadisə yerindəcə keçinib.